Salam əziz tələbələr. Bu video dərslə Microsoft Office inteqrallaşdırılmış paketində olan Access 2010 verilənlər bazasının idarəetmə sistemi proqramına baxacağıq. Əvvəlki proqramlardan da, yəni Word-dən, Excel-dən, PowerPoint-dən bildiyimiz kimi, orada sənədləri müxtəlif sür yaratmaq olardı, yəni proqrama müxtəlif şəkillərdə daxil olmaq olardı. Access-də də demək olar ki, proqrama hər hansı bir yerlərdən daxil ola bilərik, hər hansı bir verilənlər bazasına klikləyib daxil ola bilərik və ya proqramın piktogramının üzərində 2 dəfə klikləyib daxil ola bilərsiniz və s. Word-dən, Excel-dən və PowerPoint-dən fərqli olaraq Access-də proqrama daxil olarqan qarşımıza çıxan ilk görüntü File tabının görünüşüdür. Word-də, Excel-də və PowerPoint-də isə ilk olaraq bizim qarşımıza Home lent tabını görünüşü çıxırdı, burada isə File tabıdır. Yəni Access-də işə başlayarkən bizdən ilk öncə boş bir database, yəni database verilənlər bazası sənədi yaratmağımız tələb olunur. Bu sənədin genişlənməsi bu şəkildə olur. Access database şəklində. Sənədin adı isə bildiyimiz kimi burada title bar hissəsində ortada yazılır database olur. Word-də document idi, Excel-də book, PowerPoint-də presentation, burada isə database-dir. Verilənlər bazası faylı yaradanda ilk olaraq burada qarşımıza ve table tools hissəsində Yəni, cədvəllərlə iş üçün nəzərdə tutulan bu tablar çıxır fields və table tabları. Fieldsdə sahələrin üzərində əməliyyatlar apara bilərsiniz. Table-də isə cədvəl üzərində. Yəni bəhs etdiyimiz cədvəl burada yaradılacaq cədvəldir. Verilənlər bazasının özdə bir cədvəldir. Yəni qarşılıqlı əlaqələndirilmiş cədvəllərdən ibarət olan bir ə, məlumatlar bazasıdır. Əvvəlcə dərslə qeyd etmişdik ki, ən mühüm element verilənlər bazasında cədvəldir. Yəni nisbət ən kiçik elementini isə sahə olduğunu qeyd eləmişdi və demişdi ki, burada açılanda ilk olaraq xususməyə görə ən azı bir sahə olur. Yəni baxın, bir dənə sahə var, ID sahəsi. Deməli, aksessdə ən kiçik element sahə sayılır. Cədvəli yaratmaq üçün elə burdan istifadə eləyə bilərik <coughs> və ya burada iki görünüş rejimi var. Hazırda əməli görünüş rejimdə, yəni əməli və ya operativ görünüş rejimi, bir də dizayn görünüş rejimi var, yəni tərtibat rejimi, dizayn view. Əməli data sheet, tərtibatsa design viewdur. Design view-da cədvəli yarada bilərik. Orda sahələrə bu şəkildə adlar qoya bilərik. Yəni burada 3 hissədən ibarət olur. Sahənin adını qoya bilərik burada. Sahələri demişdik ki, sütunlardır. Onların adını qoya bilərik. Daha sonra sahələrin tiplərini seçə bilərik burdan və description hissəsində qeydlərimizi apara bilərik. Yəni orada sahənin təsvirini verə bilərik. Description hissəsinin doldurulması məcburi bir hissə deyil. Cədvəlləri başqa cür burda create tabından, tables-dan yarada bilərik. Bu hissələrdən cədvəlləri yarada bilərik, həmçinin burada SharePoint list-dən də yarada bilərik cədvəlləri. Bir də burada template hissəsində şablon cədvəllər yarada bilərik bu şəkildə hazırda dizayn, yəni tərtibat rejimində cədvəl yaradırıq. Burada gördüyümüz kimi bir ID sahəsi var. Onu saxlayaq və sahənin də tipi susmaya görə avtonomdur qoyulub. Demişdi ki, bu tip sayğat xüsusiyyətinə malikdir və avtomatik şəkildə nömrələyir. Digər bir sahə yadıq, məsələn, tələbənin soyadı, adı və atasındır. Xüsusiyyətinə görə text tipində olur, sonradan dəyişdirəcəyik bu tipləri. Elə bu text tipində qalacaq, mətn tipində. Daha sonra yaza bilərik. Tələbə bilet nömrəsi. Bundan sonra təvəllüdün yaza bilərik. Tələbənin şəklini qoya bilərik. Daha sonra onun qəbul imtahanında yığıldığı balı qoya bilərik. Ondan sonra universitetdə elədir, yoxdanışı yaza bilərik. Və əyani təhsil alır yoxsa yox? Onu qeyd eləyə bilərik. Və ən sonda da tələbənin emailını da qeyd eləyə bilərik. İndi gəlin bu sahələrin hər günə tip verək. Məsələn, tələbənin soyadı, adı, atasının adı mətn olacağına görə text tipində qalır. Tələbə biletinin nömrəsini də əslində text tipində də saxlaya bilər. Üzərində hesablamı aparacağsa number tipinə qoya bilər. Tələbə biletinin tələbə biletinin nömrəsinin üzərində hesablama aparmayacağam deyə elə hesablama apara biləcəyim bir sahənin üzərinə qoyuram bu tipi. Bal sahəsinə number tipi qoyuram. Ödəniş sahəsi var burda. Bunu valyuta ilə qoyacam. Ona görə currency olacaq. Məsələn dollarla olacaq orada. Təvəllüd hissəsinə date and time tipi qoyuram. Yəni vaxt tarix kimi olmalıdır. Şəkil hissəsinə ole tipi qoyuram, ole object. Multimediya fayllarının, yəni, rəslərin, qrafik təsvirlərin verilənlər bazasına daxil edilməsi üçün. Əyani hissəsində yəni əyani təhsil alır yoxsa yox? Bunu müəyyən eləmək üçün yes no tipi verə bilərəm bura. Yəni əgər təsril alırsa, orada həmin xananı işarələyəcəm. Deməli isə hyperlink tipi verə bilərəm. Hyperlink şəklində olacaq, avtomatik göy rəng altından xətt olacaq. Və bir də nə tip qoya bilərəm burada? Memo tipi qaldı. Məsələn, ətraflı məlumat üçün bir tip qoya bilərəm. Ətraflı məlumat yazanda əgər 255-ə aşsa simvol sayı bunda bu memo tipi bunun üçün əlverişli olacaq. Çünki memo tipində 65536 simvol saxlaya bilərik. Lakin memo tipində saxlanılan simvollar dedik ki, verilənlər bazasında olmur, ondan kənarda saxlanılır. Daha sonra burda aşağıda sahənin xüsusiyyətləri var. Burda nələri təyin edə bilərəm? Onları qısa şəkildə baxaq. Sahənin xüsusiyyəti dediləndə həmin sahədə yazılan yazılar başa düşülür. Burada sahənin ölçüsünü təyin edə bilərik field size-dan Aksol validation hissələrlə məhdudiyyətlər qoya bilərsiniz sahəyə. Required hissəsinə əgər yes eləsəm, burada. Bu artıq tələb olunan sahəyə çevriləcək. Yəni məcburi sahə olacaq. Required hissəsini seçsəm burdan, yes eləsəm, bu artıq tələb olunan sahəyə çevriləcək. Yəni bu sahəni doldurmaq artıq məcburi olacaq. Blanklarda da gördük, formalarda, orada ulduzla olan hissələrin doldurulması məcburi olur. Çünki o sahələrdə required yes olur. Bir də burada default value var. Susmaya görə nə daxil olunsun odur. Yəni hazırda bal sahəsindeyim. Susmaya görə bal sahəsinə nə daxil olunsun onu yazasın. Yəni əgər bal sahəsində nəsə olmasa, deyirəm nəsə olmasa 200 yazsın. Buradan bunu təyin edə bilərik. Artıq sahələri adlandırdıq. İndi gəlin bu sahələrin əməli rejimlə necə görsəndiyinə baxaq. Sahələri bu şəkildə adlandırdıq. Gördüyünüz kimi sahələrin adları var, yəni bunlar atributlardır və aşağıda da yazıları yazdığınızdan bu sahələrin xüsusiyyətlərini daxil etmiş olacaqsınız. ID hissəsi altından bir idi, avtomatik artmaq xüsusiyyətinə malik idi. Ona görə burda nə yazsam, o avtomatik artacaq. Onu biz redaktə edə bilmərik. Bu hissədə tələbənin soyadını yazıram və adı ilə ata adını bu şəkildə yazıram. Fikir verdiniz sizə, burada tələbənin soyad, ata adı hissəsində bunları nöqtə ilə ayırmadım. CSA Ona görə ayırmadım ki, sahənin adına qoyulan tələblər mövzuddur və nöqtədən istifadə oluna bilməz sahə adında. Gəlin baxaq ümumiyyətlə sahə adına qoyulan, sahələrə qoyulan tələblər hansılardır. Sahə adı unikaldır, yəni təkrarlanmır. Bunu ötən videoda da demişdik. Yəni bir altda yalnız bir sahə ola bilər. Bir cədvəldə 255-ə qədər sahə ola bilər. Ondan artıq ola bilməz. Sahənin uzunluğu Sahənin uzunluğu dəyiləndə adında olan simvolların sayı nəzər tutulur. 64-dən çox ola bilməz. Həmçinin cədvəlinin də adının uzunluğu, cədvəlin adında olan simvolların sayı 64-dən çox ola bilməz. Və bir də sahənin xüsusiyyətinin qiymətində 255-ə qədər simvol ola bilər. Yəni dedi ki, sahənin xüsusiyyəti o sahədə yazılan yazılardır. Onların hər birində 255-dən çox simvol ola bilməz. Sahə adlarında istifadə olunan işarələr də bunlardır, görürsüz? kvadrat mötərizələr nöqtə və nida. Bir də təbii ki, ASCII cədvəlində idarəici simvollar var idi. Nonprintable yəni çap edilə bilməyən simvollar deyirdik onlara. 0-31 aralığında olan simvollar idi. Bunlardan istifadə etmək olmaz sahə adlarında. Və sahə adları boşluq simvolu ilə qətiyyən başlaya bilməz. Cədvəl adlarında istifadə olunan işarə isə dırnaq işarəsidir. Burada tələbə biletinin nömrəsini qeyd edə bilərəm. Bu hissədə də təvəllüdünü qeyd eləyəndə gördüyünüz belə bir kalendar açılır buradan da onun təvəllüdünü qeyd eləmək olar. Məsələn, belə bir təvəllüd qeyd eləmək var. Şəkil hissəsində şəkil yükləyə bilərsiniz. Burdan insert object-dən. Məsələn, burdan yükləyə bilərsiniz şəkli, hər hansı bir şəkli yükləyə bilərsiniz burada. Bağ hissəsində görürsüz təyin eləmişdik ki, əgər heç nə yazılmasa 200 olsun. Və bu hissəni də require edələm. Və bu hissəni də require eləmişdik ki, orada nə isə yazılmaq mütləqdir. Məsələn, bal hissəsinə yazaq 653. Ödəniş hissəsinə 2500 yazıram. Currency tipində idi bu, xatırlayırıqsa. Ona görə də dolları çevirdim. Əyani hissəsi yes no tipində idi. Yəni əyani oxuyursa, bunu işarələyəcəm. Oxumursa işarələməyəcəm. Email hyperlink tipində idi. Bir email yaza bilərəm həmən adam üçün. Gördüyünüz kimi hyperlink kimi gəldi. Ətraflı hissəsi isə memo tipində idi. Burada yazdığım simvollar əgər 255-i aşsa, onların sayı o verilənlər bazasından kənarda saxlanacaq. Keçək indi bu yazıya. Fikir versənsə, auto number tipi avtomatik rəqəmlədi bunu 1, 2. Bu isə yazıda da digər tələbənin məlumatlarını daxil edə bilər bəli bal hissəsindən required vermişdim. Məsələn bunu silsəm və başqa yerdə yazmağa cəhd eləsən, mənə bildirəcək ki, bu hissə mütləq doldurulmalıdır. Yəni tələb olunur doldurulması. Və burada nəsiz yazanda fikir verisiniz, burada bir karandaş işarəsi var. Bu həmin hissədə yazı yazıldığını bildirir. Bu yazının rəngli şəkildə fərqləndirilməsi hazırda göy rənginə fərqləndirilib. Onun cari yaz olduğunu bildirir. Ulduz olan hissə isə sonuncu yazını bildirir. Baxın burada ulduz var. Bu e, bunun sonuncu yazı olduğunu bildirir. Aşağıda burada düymələr var. Bir yazından digər yazıya keçid üçündür. Bu düymələr əvvəlki və növbəti yazılara keçid. Bu düymələr isə ən birinci və ən sonuncu yazılara keçid üçündür. Bu hissə isə yeni yazını yaradır. Gördünüz kimi ulduz işarəsi var burada. Bunu qeyd elədikdə burada yeni bir yazı yaradır. Ötən video dərslərsdə açarlardan danışmışdıq. Və e, açarlar demişdik ki, sahəni bir qiymətli təyin edən elementlərdir. Sahənin bir qiymətli təyin olunması nəyimizə lazımdır? Açarlar yazıları unikal eləyir. Yəni qoymur ki, yazılar təkrarlansın. Yəni bir sahəni unikal eləyəndə artıq orada təkrarlılığa yol verilmədiyinə görə yazılar da təkrarlanmış olmur. Burada Unikal eləyəcəyimiz ən əlverişli sahə tələbə biletinin nömrəsidir. Çünki bir tələbə biletinin nömrəsi digər tələbədə ola bilməz. Tələbənin soyadı, adı, atasının adı eyni ola bilər, təvəllüdü eyni ola bilər, balı eyni ola bilər, ödəniş vəsaiti, digər şeylər eyni ola bilər. Lakin tələbə biletinin nömrəsi eyni ola bilməz. Həmçinin burda mail yazmışıq. Mail serverlərində də ümumiyyətlə icazə verilmir ki, eyni cür yazılan iki mail olsun. Yəni orda da <coughs> bu açar sahəsi kimidir. İndi bu sahəni yəni bir qiymətli təyin eləmək üçün, yəni sahəyə açar vermək üçün gəlirəm yenidən dizayn rejiminə. Və burada görürük ki, bir dənə dizayn tab açılır. Bu rejimdə olanda dizayn tabı ilə işləyirik. Premiere Key var burada. Açarın qoyulması üçündür. Hara qoyacağıq da açarı? Tələbə biletinin nömrəsinə. Gəlirəm bura, Premiere Key-i aktiv edirəm və bura açar qoymuş olduq. Və burada da açar işarəsi olur ona görə də. Fikir versizsə burada açar işarəsi görsənir. Elə sahə tipləri də var ki, ora açar qoya bilmərəm. Məsələn görürük, text tipinə qoymaq olur. DateTime-a qoymaq olur, görürük, aktivdir. Ole object-ə qoya bilmərəm. Görürsüz, passivdir. Və ya e, burada memo var, bura da qoya bilmərəm. Bu da passivdir. Həmçinin digər 3 sahə tipi var idi əlavə tiplər attachment, calculated və lookup wizard. Bu tiplərə də açar təyin eləyə bilmərəm, amma qalan digər tiplərə açar qoymaq mümkün. Gəl indi verilənlər bazasının cədvəlləri üzərində süzgəcləmə, yəni filter, çəkidləmə, yəni sort əməliyyatlarına baxmaq üçün bir cədvəl açaq və filter və sort əməliyyatlarını Excel-dən də bilirik, bizə tanış əməliyyatlardır. Home lent tablonda burada Sort and filter qrupunda həm filter verə bilərik, həm də sort edə bilərik. Gəlin buraya süzgəc tətbiq edək qəbul ballı hissəsində. Bu gördüyümüz cədvəldə tələbələr, onların oxuduqları universitetlər, ixtisaslar və qəbul balları qeyd olunur. Məsələn, filter verəndə istəyə bilərəm ki, burada ancaq balı 400-dən yüksək tələbələr göstərilsin. Bu ıı, sahənin tipi number olduğuna görə burada number filters var. Number filtersə gələndə burada hansı elementlər görsənir? Equals, yəni nəyə bərabərdir, onları göstərsin. Burada qeyd eləyə bilərəm ki, balı yalnız 400-ə bərabər olanları göstər. Does not equal-da balı 400-ə bərabər olmayanları göstər diyə bilərəm. Less than eləsəm balı 400-dən kiçik olanları göstərə bilərik. Greater üzərlə əlasam, balı 400-dən böyük olanları göstərə bilərik. Between keçsəm isə, hansısa bir bal aralığında olanları göstərə bilərik. Məsələn, greater-dan elidirəm. Burada yazıram 400. Təbii ki, 400 misal üçün deyirəm. Burada hər hansı bir istədiyiniz ədədi yazıb ona görə filtr ayıra bilərsiz. Filtr verdim ki, balı 400-dən yuxarı olanları göstərsin və həmin tələbələri burada qarşıma çıxardı. Burada toggle filter var. Toggle filter filterləmə əməliyyatını geri qaytarıb yenidən aktiv edir bu şəkildə. Daha sonra burada selection var. Selection da hazırda üzərində olduğum elementə görə filterləyə bilirik. Məsələn, hazırda üzərində olduğum 423-dür. Qərarım selection-a. Burada həmin elementə görə filter verə bilərik. Bayaq göstərdiklərimdir. Burada 420-sə bərabər olanları filterə verə bilərik. Bərabər olmayanları, ondan aşağıları və ondan yuxarıları və hər hansı bir intervalda filter verə bilərik. Advance filter isə genişləndirilmiş filtirdir. Bura gələndə belə bir hissə açılır. Burada artıq bir neçə sahəyə birlikdə filter verə bilərik. Burada göstərir ki, qəbul balı sahəsinə bu filter vermişəm. Balı 400-dən böyük bərabər olanları göstərsin. Burada sahələr qeyd olunur. Burada əgər ə, onları seçidləyəcəmsə, yəni azalma və ya artma ardıcılığı ilə düzəcəmsə o qeyd olunur sort hissəsində. Ascending artma ardıcılığı olur, descending azalma ardıcılığı olur. Kriteriyada şərt qoyuram. Burada or hissəsi var. İndi ona da baxacağıq ki, hansı funksiyası var onun. İndi burada digər bir sahəyə şərt qoya bilərəm. Məsələn olsun tələbə bilet nömrəsi. Deyə bilərəm ki, balı 400-dən böyük bərabər olanları və tələbə biletinin nömrəsi 10-dan başlayanları götürsün. Bunun üçün belə bir elementdən istifadə eləyə bilərik: like dırnaq işarəsi 10 və ulduz. Xatırlayırsınızsa, ulduz və sualdan vəsəl etmişdi. Ulduz ə, ixtiyar sayda simvollara əvəz eləmək üçün idi. Ona görə burda belə yazırıq: 10-dan başlayan olsun və ə, və arxasında ixtiyari sayda simvol ola bilər. Və dırnağı bağlayırıq. Bu, like-dan bunun üçün istifadə edir. Like dırnaq içində 10 bulduz. Yəni 10-dan başlayan tələbə bilet nömrələrini mənə göstərsin. Bunları bir sırada qoyanda necə göstərəcək? Balı 400-dən böyük bərabər olan və iş nömrəsi 10-dan başlayan tələbələri göstərəcək mənə. Yəni ola bilər balı 400-dən böyük bərabər olsun, amma iş nömrəsi 10-dan başlamasın, onu göstərməyəcək. Və ya ola bilər iş nömrəsi 10-dan başlasın, amma balı 400-dən kiçik olsun, onu da göstərməyəcək. Yəni Burda bir s sırada verdikdə, həmçinin kriteriya sırasını belə bir s sırada verdikdə bu and sayılır. Və ötan video dərslərsə demişdi ki, çoxluqlar üzərində əməliyyatlar apara bilərik, birləşmə və ıı, kəsişmə əməliyyatları apara bilərik. Baxın bu and kəsişmədir. Yəni ikisi də olmalıdır. Bunu or hissəsinə qoysam, baxın bu or hissəsi buna görə lazımdır. Bu artıq birləşmədir. Yəni biz tələbələri seçəcəyik ki, Ya balı 400-dən böyük bərabər olsun ya da tələbə biletinin nömrəsi 10-dan başlasın. Yəni hansı olsa, o tələbəni bizə göstərəcək. Gəlin ilk öncə endnən eləyək. Yəni bir s sırada burdan toggle filtri basıram və burada mənə göstərir. İndi baxa bilərik tələbə bilet nömrələrinə. Fikir verirsiniz, hamısı 10-dan başlayır. Və qəbul balı hissəsində də hər birinin balı 423-dən böyük bərabərdir. Gəlib indi onu aşağıda o hissəsində yazsam, görəy hansı nəticəni verəcəy bizə. Baxın, nəticələr çox aldı. Artıq burada e, belə dedi ki, ya iş nömrəsi 10-dan başlasın, ya da balı 423-dən yuxarı olsun. Məsələn, burada görə bilərik, iş nömrəsi 11-lə başlayır. Amma sırf balı 423-dən yuxarıdır deyə götürür. Və burda görə bilərik ki, balı 423-dən aşağıdır. Lakin iş nömrəsi 10-dan başlayır. Onu da götürün. Sort hissəsində isə burada ascending-də artma ardıcıllığı verə bilərsiniz, descending-də isə azalma ardıcıllığı verə bilərsiniz. Yəni tələbə biletinin nömrəsinə görə və ya burdan gələ biləsəcə bilərəm ki, elə soyad, ad, ata adına görə ascending olsun, yəni artma ardıcıllığı A-dan Z-ə doğru. Seçə bilərəm, yenə gəlirəm burada. Toğul filtr edirəm. Baxın, A-dan Z-ə doğru sıralayır. İlk öncə A ilə başlayandan sonra B bu şəkildə sıralayır. Yəni yenidən qayıdıb ora baxsaq, bütün dediklərimizə bura verir. Sort da ascendingdir, soyad, ad, ata adı hissəsində, qəbul balı hissəsində bu verilib. Və burada or sətrində tələbə bilet nömrəsində ondan başlayanlar qeyd olunur. Yəni bunlara baxmaqla da filterlərin necə tətbiq olunacağını bilə bilərik hamsenin bu sort əməliyyatını, yəni çeşidləmə, sıralama əməliyyatını burda sort and filter qrupunda da görə bilərik. Bu hissələrdən də çeşidləmə əməliyyatını yerinə yetirə bilərik. Advance filterdə filtrin necə qoyulduğuna baxmışkən, o strukturu artıq gördük. İndi gəlin baxaq verilənlər bazasında olan obyektlərə. Vətən dəfə dedi ki, verilənlər bazasında bu obyektlər var. Cədvəl, artıq cədvəllərdən danışmışıq. Cədvəllər bazadakı məlumatların saxlanılması üçündür. Bunlara nisbət də deyirik. İkinci obyekt sorğudur. Sorğulara baxaq. Sorğular isə bazada verilənlərin seçilməsi və onların nə məqsədi üçün. Nəyə görə dedim ki, elə advance filterə baxmışkən obyektlərə də baxaq. Çünki sorğunun da strukturu advance filterə oxşardı. Create tabından accèsə olan obyektlər yarada bilərik. Burada dedi ki, cədvəlləri yaradırıq. Querys-dan isə sorğuların yaradılması üçün istifadə olunur. Burda dizayn rejimində yarada bilərik sorğuları və Query Wizard-dan sorğu ustadı vasitəsilə sorğuları yarada bilərik. Query Design-a giririk. Ötən videolarda sizə də demişdi ki, sorğularda cədvəllər qarşılıqlı şəkildə əlaqələndirilə bilər. Yəni burada bir sorğuda üç cədvəldən sahələri qeyd edə bilərəm. Qəd edirəm. Burda artıq cədvəllərin bir-birinə əlaqəsi təsvir olunur. Burda birin birə əlaqəsi var, burda çoxun bir əlaqəsi var. Gördüyünüz kimi struktur, filter strukturuna oxşayır. Yəni baxın burda sort var, burda filter verə bilərik küteliyada. O hissəsi var danışmışdı az öncə. Fərqli olan hissələr bunlardır. Burda show var. Show onu bildirir ki, hansı sütunu, yəni hansı sahəni görmək istəyirəm, çıxarəliyirəm. Hansını görmək istəmirəmsə işarə qoymuram bir də table var. Table isə hansı cədvəldə hansı sütunun olduğunu göstərir. Tutaq ki, burada bir tələbə bileti nömrəsi qoyuram sahəyə. Burada cədvəlin adını verir. Bu cədvəldən götürülür. Burada ikinci cədvəldən bir sahə qoyuram. Məsələn, ID sahəsi. Bu da cədvəli göstərir ki, bu da ikinci cədvəldən götürülür. Burada da üçüncü cədvəldən bir sahə qoya bilərəm. Məsələn, ixtisas sahəsi. Yenə gəlir burdan. İkinci cədvəldən qoya bilərəm. Burada da bir tələbə bilet nömrəsi. Daha sonra burada yenə birdən universitetə qoya bilərəm. Yenə burada birdən ixtisası qoya bilərəm. İndi görürəm ki, ixtisas burada da var, burada da var. İstəmirəm təkrarlansın. Bunu burdan görünməyə götürürəm. Və ya burdan da götürə bilərəm. 2 dənə tələbə bilet nömrəsi var. Yenə burdan götürürəm onu. Artıq bilirəm ki, məndə cədvəldə 4 dənə sahə görsənəcək. İndi burada D təşəhhüt view-a gələndə görürük 4 dənə sahə var. Aydin nömrəsi, ixtisas nömrəsi, tələbə bilet nömrəsi və universitet. Yenidən qayıdırıq bura. Gördüyünüz kimi 4 dənə sahə işarələnmişdir show bölməsində. Yəni 4 dənə sahə görsənsin bizdə. Bu bunu bildirir. Kriteriyadan da yenə də bayaqki kimi filter verə bilərik. Dedi ki, bir sətirdə yazanda end olur. Or sırasında yazanda isə bunu or kimi başa düşür, yəni və ya kimi. Və burada e, fərqli sahələrə fərqli filtrlər vermək olar. Yəni də burada sortdan istifadə eləmək olar. Yəni həmin sahəyə azalma və ya artma sırası vermək mümkündür. E, sorğulardan danışmışıq, gəlin sorğularla bağlı məsələyə baxaq. Belə bir məsələ var. Verilənlər bazası təsvir olunub və burada da sorğu var. Soruşur ki, aşağıdakı sorğu Yəni də olunarsa, sorğudan alınan cədvəldə neçə sətir olacaq. Sahə soruşduğuna görə, burada show hissəsi cədvəldə görünən sahələri bildirir. Hansında işarə varsa, onları gətirəcəm. Yəni 4 dənə sahə işarələnib, deməli cədvəldə 4 dənə sətir olacaq. Əgər məndən sorsaydı ki, aşağıda sorğudan alınan cədvəldə neçə yazı olar? Belə soruşsaydı, onda artıq şərtə görə tapacağam. Yəni nə edəcəyəm? Şərtlərə baxacağam, nələr verilib. Burada bir şərtdə verilib ki, informatikası 20-dən böyük bərabər olanları götür. Digər şərtdə də or hissəsində verilib, xarici dili 20-dən böyük olanları götür. Not kiçikdir bərabərdir 20, 20-dən böyük olan deməkdir. Gəlin indi birinci bura baxa informatikası 20-dən böyük olanlar hansılardır? 1-dir, 3-dür, 23-sü burda, 4-dür yəni 20-nin özündə götürürük çünki böyüq bərabərdir və 24-dür. 1 3 4 6 7 -di. yazırıq. Eyni sırada olmadıqlarına görə, yəni orada olduğuna görə bunu or yazırıq. İndi bunu tapırıq. Xarici dili 20-dən kiçik bərabər olmasın. Yəni notdursa bu olmasın deməkdir, əksisi olsun. Bilirik ki, 3 dənə işarə var, müqayisə işarəsi. Bu işarədir, bu işarədir və bu işarədir. Not verib içində bu işarələr göstərsə, bunların üstünə xətt çəkir, qalır bu işarə. Deməli, bizdə 20-dən böyük olanlar soruşur. Bu üsulla bilə bilərik ki, not nəindir. Bu üstündən xətt çəkmə üsulu ilə. 20-dən böyük olanlar soruşur. Baxaq, 20-dən böyük olanlar hansılardır? 1-dir. 4-dür fasıl 1d 4d Əgər birləşmədirsə, onda hərkisində olanları bir dəfə götürəcək və digərlərini yazacaq. Digərləri 3 6 7-dir, hərkisində olanlar da 1 4-dür. Yəni burada elə cavab 1 3 4 6 7 olacaq. Hərkisində olanları bir dəfə yazır və digərlərini götürür. Əgər tutaq ki, bu not kiçik bərabərdir 20, burada olmasa idi, burada olsaydı. Yəni eyni sırada olsaydı, onda nə olacaq? Onda bu ən də olacaqdı. Ən də artıq kəsişmədir. Kəsişmə olduğuna görə hər ikisində olanları götürəm. Hər ikisində olanlar nədir? 1-dir və 4-dür. Burda artıq cavab 1, 4 alınacaqdı. Əgər ən də olsaydı, belə qarşımıza çıxa biləcək məsələlər bu şəkildə ola bilər. Digər bir obyekt formalardır. Formalardan bazaya verilənlərin daxil edilməsi və onlara baxış üçün istifadə olunur. Gəlin baxaq formaları necə yaratmaq mümkündür və onların üzərində hansı işləri görmək var. Yenə gəldik Create lent tabına. Burada forms var. Burdan formaları yarada bilərsiniz. Forma ustadına müraciət eləyə bilərsiniz forma yaratmaq üçün. Burdan hamsını daxil edirik ki, formanı yaratsın, yəni formalarda bu sahələr olsun. Finish eləyirik və formanı bu şəkildə bizim üçün yaradır. Google Forms-da da yenilə formalardan istifadə olunur. Yəni siz Google Forms-da hər hansı bir anketə doldurulduqda və ya e, quiz yazdığınızda sizin yazdığınız cavablar bu forma kimi gedib verilənlər bazasına düşür və orada da sahələ üzrə <coughs> hər bir yazıda qeyd olunur. Hər bir istifadəsinin hər bir istifadəsinin qeyd etdiyi forma orada bir yazıda olur. Yazı yəni kartec. Burada ID nömrəsini dedik ki, birbaşa verir. Hər bir istifadəçi bura məlumatlar daxil edə bilər və biz də onlara baxa bilərik. Məsələn, burada yeni bir istifadəçi öz məlumatlarını daxil etmək üçün yeni yazmış seçə bilər. Burada öz tələbə biletinin nömrəsini yazacaq. Gördüyünüz kimi bu ID hissəsi auto number tipində idi. Bizdə ən sonuncu nömrə 26 idi, indi isə 27 olunur. Soyadını, adını, ata adını yaza bilər. Doğum tarixini yaza bilər. Universitetini yaza bilər burada. İxtisasını yaza bilər. Və qəbul balını yaza bilər. Və bunları etdikdən sonra enter basılıb gallery table-a gəlirəm. Və burada gördüyünüz kimi əks olunmuyor. Əks olunmasını təmin etmək üçün gəlir burada records name qrupuna. Burda refresh o var. Records lent qrupunda yazılarla bağlı əməliyyatlar icra etdiyimizə görə bu refresh də yazıları yeniləyir. Yeniləyir. Burda artıq 27-ci yazı gəldi. Qeyd etdiyim məlumatlar da burda əks olunub. Formalardan bunu çox istifadə edirik. Məlumatları bazaya daxil eləmək və onlara baxış üçün. Digər obyekt hesabatlardır hesabatlardan əməll olmuş verilənlərin çapı üçün istifadə edirik və yekun nəticələrə baxa bilirik. Yenə gəlirik Create lent tabına. Burda Reports lent qrupu var. Burdan da ilə hesabat düzəldənin köməyi ilə Report Wizard burdan hesabatı hazırlaya bilərik. Hamsını daxil elədim. Dədim ki, hesabatda bütün sahələr əks olunsun. Next edirik. Finish edirik və ə, burada hesabatı bizim üçün hazırladı. Hazırda ə, bu cədvəl Çap edəndə bu şəkildə görsənəcək. Bu burada verildi. Burada verilən şəkildə. Deməli, hesabatlardan nəyin istifadə elədik? Bazadakı verilənlərin çapı və onlara yekun baxış üçün. Hesabatlar yeganə obyektdir ki, onların üzərində redaktə işləri aparmaq mümkün deyil. Digər obyektlərdə redaktə işləri olur. Ancaq hesabatlarda redaktə işi aparmaq mümkün deyil. Dan yəni, burada ancaq nəticələrə baxa bilərəm və bunu çapə göndərə bilərəm. Burada da Print Preview adlı bir tab açılıb. Hesabatlarla işləyəndə açılan tabdır. Belə, artıq 4 dənə obyektdə nəzər saldıq. Cədvəl, sorğu, hesabat və formaları nəzər saldıq. Bildi ki, sorğular cədvəllərin əsasında yaradılır. Hesabatlar və formalar isə həm sorğuların, həm də cədvəllərin əsasında yaradıla bilər. Digər obyektlər, səhifələr, makrolar və modullardır. Səhifələrdən bazanı, internet və intranet şəbəkələri ilə əlaqələndirmək üçün istifadə olunur. Makrolar bizə Word-dən, Excel-dən və PowerPoint-dən tanışdır. Orda View tabında, yəni sondakı əmr idi. Makrolar tez-tez istifadə olunan əmrlər qrupunun avtomatik yerinə yetirilməsi üçün istifadə olunur və e, Visual Basic dilində yazılırlar. Hansının modullar da Visual Basic dilində yazılırlar. VB.NET dili deyirik biz buna Visual Basic for Application. Modullar isə proqram əlavələridir. Yəni mürəkkəb proqram əməliyyatlarının yerinə yetirilməsi üçün istifadə olunur. Ola bilər ki, proqramlarda hansısa bir çatışmazlıq olsun. Artıq o çatışmazlığı aradan qaldırmaq üçün proqram əlavələri quraşdırırıq modullar kimi və bu modullar da mürəkkəb proqram əməliyyatlarını yerinə yetirə bilər. Burdan baxsaq yenə yəni, client-server tabında Macros and Code adlı lent qrupunda makroları və modulları daxil edə bilərik. İndi baxaq ayrı-ayrı lent tablarına, hansı lent tablarında hansı işləri görmək mümkündür. Create lent tabında verilənlər bazasında olan obyektləri daxil etmək olur. File tabına baxaq. Bilirik ki, bu lent tabı sayılmır, çünki belə backstage view var burada. Word-də, Excel-də və PowerPoint-dəki File tabından fərqli olaraq burada Save Object As əmri var. Burda artıq obyektlə saxlamaq olur. Digər əmrlər olduğu kimidir və burda son açılmış faylları da görə bilərik. Həmçinin recentdə də xüsusiyyətə görə 25, maksimum isə 50 fayl göstərilə bilər. Əvvəlki proqramlarda bir neçə yerdən faylları mühafizə edə bilirdisə və onlara parol qoya bilirdisə, burda yalnız faylın infodan qoya bilərik. Word-də, Excel-də və PowerPoint-də həm Info-dan həm də Save as-dan parol qoya bilərik. Burda isə yalnız Info-dan. New-dan yeni verilənlər bazası sənədi yarada bilərik və burda şablonlardan istifadə edə bilərik. Print-də verilənlər bazasını çapə göndərə bilərik. Save and Publish-dən verilənlər bazasını yadda saxlayıb nəşr edə bilərik. Hətta bildiyimiz kimi, köməksin istifadə edə bilərik. Options-da isə digər xüsusiyyətləri tənzimləyə bilərik. Home lent tabına baxaq. Home lent tabında bu BIOS hissəsində görünüş rejimlərini tənzimləyə bilər. Dedik bu əməli rejimidir, yəni operativ rejim. Bu isə dizayn rejimidir, tərtibat rejimi. Pivot table, pivot chart görünüşləri də var burada. Bunlardan da Exceldə bəs edəmişdik. Ribbonzu artıq bilirik. Mübadilə buffer ilə işləyərkən lazım olan əmrlər yerləşir burada və format panel yerləşir. Sort and filter lent qrupundan danışdıq. Record lend qrupunda yazılarla bağlı əməliyyatlar izləyə bilərik. Font lend qrupunda hansı bir sözə axtarış verə bilərik, sözü digər sözlə əvəz edə bilərik, go to-dan digər yerə keçid edə bilərik, select-dan isə seçim apara bilərik. Text formatting lend qrupunda isə mətnlərin formatlaşdırılmasını həyata keçirə bilərik. 40 data lend tabı var burada. Importland linklənən qrupunda digər proqramlardan bura cədvəlləri gətirə bilərik. Həm Excel-dən, həm Access-dən, həm də digər proqramlardan mətn fayllarını həmçinin. Exportland qrupunda isə burada olan cədvəlləri digər proqramlara ixraz edə bilərik. Excel-ə ixraz edə bilərik mətn şəklində sala bilərik və s. Collect data land qrupunda isə bazadakı məlumatlara əsasən şablon məktublar yaradıb onları göndərə bilərik və menecer replaysdan cavabları toplayıb baza əlavə eləyə bilərik. Database Tools lentabında nələr var burada? Burada Tools lent qrupunda Compact and Repair Database verilənlər bazasını bərpa eləmək üçündür. Macro hissəsində yenə burada var. Macro hissəsi gördüyünüz kimi Visual Basic var burada, həmin dil. Makroları yarada bilərik burdan. Burada relationships, lent group var. Bu cədvəllər arasında qarşılıqlı əlaqənin yaradılması üçün təyin edə bilərik ki, onlar arasında hansı əlaqə növü mövcud olsun. Ən avaz lent qrupundan təhlillərin aparılması üçün istifadə edə bilərik. Move data lent qrupundan isə verilənləri digər bir yerə köçürə bilərik. Burda fields və table tabları var, kontekstual tablardır. Bunlar bu data sheet view-da, yəni əməli və ya operativ rejimdə açılırlar. Dizayn, yəni tərtibat rejimində isə dizayn kontekstual təb açılır. Lent tablarından da bəhs elədi. İndi gəlin verilənlər bazasına aid məsələlərə baxaq. Belə bir məsələyə baxa bilərik. Cədvəllərin qarşılıqlı əlaqələndirilməsi nəticəsində cavabı tapacayıq. 2 dənə cədvəl var. Cədvəlin birində şəxslərin adları verilib. Onların ID kodları verildi və cinsləri verildi. Digər cədvəldə isə o şəxslər arasında olan münasibətlər, qohumluq əlaqələri verildi. Kim kimin valideynidir, kim kimin övladıdır, burada onu tapa bilərik. Necə eləyəcəyik bunu? Bizə sualda soruşulur ki, Salayeva EP-nin babasının soyad, ad və ata adını təyin edin. Demə, Salayeva EP-yə baxırıq. Onun ait Demə, Salayeva EP-yə baxırıq. Onun ID kodu nədir? 2186-dır. Gallery həmin ID kodu burda axtarırıq ki, onun valideynləri kimlərdir. Daha sonra isə valideynlərinin valideynlərinə baxacağıq və orada kişi cinsinə malik valideynini götürəcəyik. Çünki babasını soruşur burada. 2186 burada 2 dəfə verildi. Birində valideynin 2094-dür, digərində isə 2115-dir. Deməli biri anasıdır, digərisi atasıdır. 2094-ə baxırıq. Vsoba BI. Bu qadındır. Deməli onun anasıdır. Digərisi isə 2115-dir. Baxın, İsayev PC. Bu isə kişidir, deməli onun atasıdır. İndi həmin bu 2115-lə 2094-ün bir-bir valideynlərinə baxacağıq ki, Sayib EP-nin babasını tapaq. Baxaq 2115-ə. 2115 burada övlad qismində var. Validin 2024-dür. Başqa 2115 yoxdur. Ona görə validənin kimi 2024-ə baxırıq. 2024 burada şükürlü A idi, qadındır. Deməli baba deyil, nənədir. Onda baxırıq 2094-ə artıq. 2094 burada iki yerdə qeyd olunub. Deməli, bu e, burada valideyn kimi qeyd olunan 2011 və 2012-dən biri atasıdır, digəri isə anasıdır. Deməli, Salayeva və EP-nin birindən əsidir, digəri isə babasıdır. Baxırıq, 2011 kimdir? Paşayeva PM qadındır, deməli onun nənəsidir. 2012-yə baxırıq, kimdir? Sadıqov EA kişidir, deməli onun babasıdır. Buradan tapdıq ki, Salayeva EP-nin babası Sadıqov İA-dır. C variantdır. Bu şəkildə cədvəlləri qarşılıqlı əlaqələndirməklə şəxslər arasındakı qohumluq əlaqələrini onların ID kodlarına əsasən tapa bildik. Belə bir məsələyə baxaq. Verilənlər bazası verilib bizə. Bu şəkildə malın kodu verilib, adı verilib, qiyməti və miqdarı verilib. Sorşulur ki, verilənlərin nizamlanması nəticəsində, yəni sortolunub burada nizamlanma, çeşidlənmə, artma və ya azalma sırası üzrə ardıcıllıq sortdur. Skaner məlumatı haqqında yazı bir sətr aşağı enib. Yəni skaner məlumatı haqqında yazı 6-da idi, enib 7-yə. Şəkildə 7 eni. Bir sətr aşağı düşür. Bu nizamlanmanı hansı sıra üzrə apardığıda bu mümkün olur? Variantlarda verilə: miqdar sahəsində azalma, miqdar sahəsində artma, qiymət sahəsində artma, qiymət sahəsində azalma və məmul kod sahəsində azalma. İlk olaraq baxaq, miqdar sahəsində azalma ilə miqdar sahəsində artmaya. Bu miqdar sahəsində olan qiymətləri işlikdən böyükə doğru düzürük, yəni artma istiqamətində. İlk olaraq bu gəlir 5, daha sonra 9 gəlir, sonra 10 gəlir. Ondan sonra 16 gəlir. Daha sonra 20, sonra 27, 34, 35 və 45. Skanerin miqdarı 16 idi. Gördüyünüz kimi kiçikdən böyə doğru, yəni artma sırası ilə düzəndə miqdarı skaner 4-cü sırada olacaq. Deməli bu deyil. Bizə lazımdır ki, skaner 7-ci sıraya düşsün miqdar sahəsində burada 9 dənə ədəd var. Əgər 16 artma sırası üzrə bu 9 ədəddən 4-cüsüdüsə, onda azalma sırası üzrə də 5-incisi olacaq. Buna görə yenə də uyğun gəlmir. Ya yəni, bunu izi tapdım, 9-dan 4-ü çıxdım və bu şəkildə də bildim ki, azalma sırası üzrə o 5-inci olacaq. İndi baxaq qiymət sahəsində artmaya və azalmaya. Yenə Kiçikdən böyüyə doğru sıralayaq. Ən kiçisi 120-dir. Kiçikdən böyüyə doğru sıralama artma istiqamətində gedir. Sonra 220, daha sonra 370, 670, 820, 850, 2200, 3500 və 7000. Skaner 2200-dür. Gördüyünüz kimi bu 7-yə düşür. Nəzr et elədim bunu artma sırası üzrə, yəni kiçikdən böyüyə. Deməli qiyməti artma sırası üzrə çəkildədikdə, yəni artma üzrə sort verdikdə ascending. Scanner bir sətr aşağı düşür bu şəkildə. Gördünüz? Scannerin qiyməti 2200 idi, 7-ci yerə düşdü. Deməli cavab qiymət sahəsində artmadır. Bu suala baxaq. Belə bir cədvəl verildi. Sorşulur ki, bu bazanın hansı nömrəli yazıları göstərilən sorğuya cavab verir. Sorğu bizdə bu şəkildə verilib. Kiwi bərabərdir 62, orbanan böyüdür 54, and not ananas kiçikdir 40. O or, rolanda dedi ki, birləşmədir. Yəni bu belə götürəcək. Ya kiwi 62-yə bərabər olsun hansısa yazıda, ya da banan 54-dən böyük olsun. Baxırıq. Hansı yazılarda kiwi 62-yə bərabərdir? 3-də və 4-də kössədə 2/62-yə bərabərdir. Ya da dedik ki, balan 54-dən böyük olsun. Hansı yazıda balan 54-dən böyükdür? 2-də deyil, çünki 54-ə bərabərdir, 1-də 54-dən böyükdür. Deməli, bunun cavabı olur 134. Bu hissəni tapdıq. Bu mötərizənin cavabını tapdıq ki, 134-dür. Or olduğuuna görə 1-lə 34-ü birləşdirdik, ona görə 134 oldu. İndi bunu kəsişdirəcəyik. Not ananas kiçidi 40-la. Demişdi ki, 3 dənə müqayisə işarəmiz var. Not deyilsə və burada bu işarə verilibsə bunu çıxırıq. Deməli, böyük bərabərdir 40 soruşur bizdən. Baxacağıq, ananas 40-dan böyük bərabər olanlar hansılardır? 2-dir, 3-dür və 4-dür. Üçündə də ananas 40-dan böyük bərabər. And 2 3 4 yazacağıq. And kəsişmədir. Kəsişmədə də hər ikisində olanlar götürülür. Hər ikisində olanlar 3-lən 4-dür. Deməli cavab da olur 3 4. Burda and yox. Or olsaydı, yəni and olmasın, or olsun. Onda cavab olacaqdı 1 2 3 4. Yəni yenə də deyək, oroğlanda hər kəsini birləşdirir və təkrarlananları çıxır. Bu şəkildədir. And doğlanda isə kəsişdirir, hər kəsində olanları yazır. Bir də belə bir suala baxaq. Aşağıdakı cədvəldə informatika böyüd bərabərdir 19, or not xarici dil kiçikdir bərabərdir 18. And not məntiq kiçikdir 35 şərtin ödəyən nə şey yazır? İlk öncə baxırıq. İnformatikanın 19-dan böyük bərabər olduğu yazılar hansılardır? Budur, budur. 19-a bərabər, çünki budur, budur, 21, 23. 18 deyil və 20 ilə 24-dür. Gördüyümüz kimi 5-dən başqa bütün yazılarla bu alındı. Yazırıq bura 1, 2, 3, 4, 6, 7. Orda not xarizidir, kiçikdir bərabərdir 18. Nöqtə xarici dil kiçikdir bərabərdir 18dirsə, deməli xarici dili böyükdür. 18 olanları göstərəcəyik. Bu xarici dilin 18-dən böyük olanlar hansılardır? Budur. Bu deyil, çünki 18-ə bərabərdir bu. Bu da deyil. Budur. Bu da deyil. Var 19 və 20. 6 və 7-ni də götürürük. 1 4 6 7. Burada nə var? Or. Or 1 4 6 7. Bunların ikisinin birləşməsi bizə verəcək elə bunu. 1 2 3 4 6 7. Hər ikisini birləşdirir və təkrarlananları çıxdıq. Verdi bizə 1 2 3 4 6 7. İndi bunu da kəsişdirəcəyik. Not məntiq kiçidi 35-nə. Əndəliliyi burda. Not məntiq ikisi də 35 verilsə, deməli məntiqi 35-dən böyük bərabər olanları axtaracağıq. Budur. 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 Budur və bir də budur. 1 4 5 6 7. Bunu kəsişdiririk 1 4 5 6 7 ilə. Hər ikisində olan sətirlər hansılardır? 1 4 6 7. Cavab olur 1 4 6 7. Biz də sualda soruşur ki, bu şərti ödəyən neçə yazı var? Göründüyü kimi 4 dənə yazı var. 1 4 6 7. Yəni 4 dənə sətir var. Cavab olur 4. Verilənlər bazasına aid məsələləri də izah elədi. Dərs inzahı bu qədər. Sağ olun.